Salam dəyərli izləyicilər, İsmayıllı rayonun Talıstan kəndindəyik hal-hazırda. Yeni açılmış Talıstan liseyindən hardasa 300 metr məsafədə, oradan yəni Talıstan liseyi ilə üzbəüz yananda 300 metr yuxarı qalxırıq. Belə bir torpaq sahəsində ev təqdim eləyəcəm sizə. Girişi buradandır. Ümumi sahəsi, torpaq sahəsi 5 sotdur. 5 sotun üzərində belə kürsülü bir evdir. Evin içindən sizi tanış eləyəcəyik, amma ilk öncə sizi həyətlə tanış eləmək istəyirik. Orada su kənidir. Daimi su xətti var, amma əlavə olaraq da ehtiyat üçün su kənini də ora qoyublar. Əlavə olaraq deyim ki, sizə buranın işığı da daimidir. Yeganə olaraq burada bu evə hələ ki qaz çəkilməyib. O da bu yaxınlarda inşallah ki çəkiləcək. Həyətində gördüyünüz kimi çoxlu sayda meyvə ağacları var. Cavan ağaclar da hamısı 2-3 ilin ağaclarıdır. Amma artıq bar gətirməyə də başlayıblar. Daha sonra sizə qeyd edeyim ki, buranın baxın kürsüsü kubiklə hazırlanıb. Buradan görünür o. Zirzəmiyə baxanda görünür. Sanitar qovşaq həyətindədir. Buradan keçəndə oranı baxa bilərsiniz. Ev ümumiyyətlə evin hasarlarla həmsərhəd deyil. Üzr istəyirəm. Hasarlarla həmsərhəd deyil. Yəni arkada da, sağında da, solunda da yer saxlayıblar. Bu da evin arxa hissəsidir. Ev 2 otaqdan ibarətdir. Onu da indi sizə göstərəcəyik. Burada sanitar qovşaqdır. Belə. Dəyərli izləyicilər, videonu dayandırmayın, videonu çevirməyin, bəyənin, şərh yazın, biz isə sizə evi göstərək. Evin içindən davam edirik. Bura hamam otağıdır. Mətbəx hissəsini də gördüyünüz kimi özləri belə deyiləm, mətbəx mebeli burada hazırlamayıblar ki, alan adam özünə uyğun, öz istədiyi kimi eləyər. Amma yəni, işıq xəttidir, naqillərdir, daha sonra qaz bayaqları dediyim kimi çəkilməyib, hələ ki belə qazdan istifadə eləyirlər. Ev özü 2 otaqdan, belə dəhliz, hamam otağı və mətbəxdən ibarətdir. Bura qonaq otağını. Belə bir qonaq otağıdır. Buradan yəni ilk işıqlıdır, 2 dənə pəncərəsi var. Ümumiyyətlə, bura Talıstanın gözəl bir səfalı yeridir. Burada nəmişlik qətiyyən mümkün deyil. Havası daima xoş gəlir. Burada bu kənddə, bu ərazilərdə hətta yəni, nəmişlikdən əziyyət çəkən insanlar gəlirlər burada ev alırlar ki, burada daha rahatdır. Burada yataq otağıdır. Yataq otağında pəncərəsi açılır həyətə. Belə bir xudmani bir evdir. Ətraflı məlumat almaq istəyənlər bizlə əlaqə saxlasın. Dəyəri 65.000 manatdır. Videonun ilk 30 saniyəsində yazıb qeyd eləyəcəm onsuz da. Buyurun, zəng eləyin, gələk yerində baxaq. Bəyənsəz də inşallah alqı-satqı eləyərsiniz, buranın yeni sahibi siz olarsınız. Yeganə sizə göstərmədiyim yer eyvan qaldı. Oranı da operatorumuz sizə göstərəcək. Hər kəsə bol şans, növbəti təqdimatlarda görüşmək ümidi ilə.